Süfra Jurnalının 6. sayı ışık yüzü gördü. Bu sayımızda da qida təhlükəsizliyi, sağlam qidalanma ilə bağlı elmi məqalələr, qida sahəsindəki ən son yenilikləri toplamışıq. Bir-birindən maraqlı məlumatları oxumaq istəyirsinizsə, süfrənin 6-cı sayını əldə etməyə tələsin. Salam, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, Qida Təhlükəsizliyi Agentliyinin Təhlükəsiz Qida Online verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Hər həftə olduğu kimi bu həftədə olduqca maraqlı və aktual bir mövzunu müzakirə edəcəyik. Bildiyiniz kimi 3-4 mart tarixlərində agentlik və aidiyyatı qurumlar tərəfindən yüksək patogen quş qripi xəstəliyinin simulyasiya təlimi keçirildi və təlimlə bağlı yayımlanan məlumatda qeyd olunurdu ki, hazırda dünyanın 48 ölkəsində quş qripi xəstəliyi yayılıb və ölkəmiz də köçəri quşların miqrasiya marşrutunda yerləşdiyi üçün bu xəstəliyin Azərbaycanda da yayılma riski mövcuddur. Eyni zamanda Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının paylaşdığı hesabatlara, məlumatlara nəzər yetirdiyində biz görürük ki, quş qripi xəstəliyi ilə yanaşı, brusilyoz, qara yara, quduzluq kimi zoonoz xəstəliklər də müxtəlif ölkələrdə yayılmaqdadır. Elə bu səbəbdən də bugünkü mövzumuzu zoonoz xəstəliklərə, xüsusən də təhlükəli zoonoz xəstəliklərə həsr etmişik. Studiyamızın qonağı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Baytar Həkim Çiçək Süleymanovadır. Xoş gördük Çiçək xanım. Biz bugün Çiçək xanımla birlikdə zoonoz xəstəliklərlə bağlı suallara aydınlıq gətirməyə çalışacağıq. Siz də öz növbənizdə bu yayımını paylaşaraq mövzu ilə bağlı müzakirəmizi, maarifləndirici müzakirəmizin daha çox şəxsə çatmasına kömək edə bilərsiniz. Çiçək xanım, ilk olaraq başlamaq istərdim. Zoonoz xəstəlik dedikdə nə nəzərdə tutulur? Ola bilər bəzi izləyicilərimiz zoonoz sözünün mənasını tam olaraq bilməsinlər. Nədir zoonoz xəstəliklər və necə meydana gəlir? Çox sağ olun sualınıza görə, eləcə də bu aktual mövzunu verilişinizdə işıqlandırdığınıza görə. Dediyiniz kimi, zoonoz xəstəliklər bəzi hallarda insanlar arasında çaşqınlıqlara səbəb olur. Çünki bir çox hallarda zoonoz xəstəlik dediyimizdə heyvanın insana keçən xəstəliklər kimi düşünülür. Bəzi qrup insanlar isə düşünürlər ki, məhz bu sadəcə insandan heyvana keçən xəstəliklər deməkdir. Amma tarixi inkişaf mərhələsinə baxdığımızda, yəni bu sözün etioloji gəliş yeri məhz 1959-cu ildə FAO kimi tanıdığımız BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, eləcə də Ümumdünya Səhiyyə Təşkilatının apardığı araşdırmalar nəticəsində meydana çıxan faktlara əsasən zoonoz xəstəliklər həm heyvanlardan insanlara keçən xəstəliklər, həm də insanlardan heyvanlara keçən xəstəliklərə verilmiş bir addır. Bununla yanaşı isə zoonoz xəstəliklər bir çox internet məlumatlarında və mənbələrində biz antropozoonozlar, zoantroponozlar, amfiksionist deyilən qrup olaraq da məhz zoonoz xəstəliklərə verilən adları görə bilərik. Bunların bir-birindən fərqi var mı, yoxsa anlayış olaraq eyni anlayışdır? Gəlin biraz daha o terminlərin açılışı ilə izləyiciləri tanış edək. Belə ki, ilk öncə antropozoonoz xəstəliklərdən başlayaq ki, məhz antropozoonoz xəstəliklər heyvanlardan insanlara keçən xəstəlik olaraq dəyərləndirilir. Məhz bura biz aid eləyə bilərik quduzluq xəstəliyini, quş qripi xəstəliyini və bir çox xəstəlikləri aid etmək olar. Bununla yanaşı dediyimiz kimi ikinci qrupda zoantroponoz xəstəliklər vardır ki, burada isə insanlardan heyvanlara keçən xəstəliklər mənasına gəlir. Belə xəstəliklərdir. Mənası, bəli, eləcə də bir çox xəstəliklər var ki, buna misal olaraq biz tuberkulyoz xəstəliyini, yəni tanıdığımız vərəm xəstəliyini göstərə bilərik ki, məhz bu xəstəlik heyvanlardan da məhz insanlara keçə bilərlər. Üçüncü qrup xəstəliyimiz isə infeksiyonozlar isə həm insanlardan heyvanlara, həm də heyvanlardan insanlara qarşılıqlı sürətdə keçən xəstəliklərdir ki, burada stafilokokları, streptokokları göstərmək olar ki, bu kimi mikroorqanizmlər, belə deyək, bakteriyalar həm heyvanlardan insanlara, həm də insanlardan heyvanlara keçə bilər. Ümumilikdə isə ümumiləşdirmə aparsaq, zoonoz xəstəliklər məhz bu üç qrupu əhatə edən xəstəliklərin cəmi deməkdir. Yəni, ümumilikdə desək, həm heyvanlardan insanlara keçən, həm də insanlardan heyvanlara keçən xəstəliklər zoonoz xəstəliklər adlanır. Təşəkkür edirəm ətraflı izah üçün, Çiçək xanım. Siz qeyd elədiniz və həqiqətən hiss olunur ki, olduqca geniş arealı əhatə edə bilər bu xəstəliklər. Ölkəmiz üçün hansısa zoonoz xəstəliklər, təhlükəli zoonoz xəstəliklər və yaxud da risk qrupuna aid olan zoonoz xəstəliklər varmı ki, buna daha diqqətli olmalıyıq biz? Təbii ki də dediyiniz sualın cavabı olaraq ilk öncə məhz başlamaq istəyərdim zoonoz xəstəliklərin mənşəyinə.
Çünki zoonoz xəstəliklər bir çox mənşə itibarilə qruplara ayrıla bilər ki, məhz virus mənşəli zoonoz xəstəliklər var ki, bayaq da qeyd etdiyimiz kimi, məhz quş qripi, eləcə də quduzluq xəstəliyi məhz virus mənşəli zoonoz xəstəliklərə daxildir. Bununla yanaşı bakteriya mənşəli zoonoz xəstəliklərdən bursilyoz, qara yara, leptospiroz, listerioz, vərəm kimi xəstəlikləri göstərə bilərik. Parazitar mənşəli zoonoz xəstəliklərə məhz toksoplazmanı, exnokok parazitini, eləcə də bununla yanaşı trixinellanı göstərə bilərik. Və bununla yanaşı göbələk mənşəli zoonoz xəstəliklər də var ki, bunlar dermatofitozlar deyilən xəstəliklər əmələ gətirir həm insanlar, həm də heyvanlar arasında. Ümumilikdə isə zoonoz xəstəliklər həm yayılma arealına görə, həm də inkişaf mərhələsinə görə bir-birlərindən fərqlənirlər. İlk olaraq məhz virus mənşəli xəstəliklərdən başlamaq istəyərdim. Çünki virus mənşəli xəstəliklər heç bir ölkə sərhədi tanımadan, demək olar ki, bütün dünya üzrə yayıla bilən və bütün ölkələrdə rastlana bilən xəstəliklər içərisinə daxildir. Elə siz söhbətin əvvəlində də qeyd etdiyiniz kimi, məhz quş qripi artıq 48 ölkədə yayılıb. Bununla yanaşı bizim hal-hazırda COVID-19 pandemiyasında yaşadığımızı nəzərə alaraq, məhz bu COVID-19 xəstəliyinin də heç bir sərhəd gözləmədən bütün dünyaya yayılmasının ilk səbəbi məhz onun virus mənşəli olması kimi göstərilir. Digər qrupa daxil olanlar isə, yəni bakteriya mənşəli, göbələk mənşəli, eləcə də parazitar mənşəli, parazit mənşəli zoonoz xəstəliklər isə daha tez idarə oluna bilən və daha kiçik areallara yayılması ilə digər virus mənşəli xəstəliklərdən fərqlənirlər. Azərbaycanda isə bu zoonoz xəstəliklərdən daha çox rastlanan məhz quş qripi, quduzluq ki, hansı ki bunlar Azərbaycan üçün də təhlükəli hesab edilir. Bununla yanaşı bursilyoz, qara yara və bir çox xəstəlikləri misal göstərmək olar. Təşəkkür edirəm Seyxan. Müxtəlif xəstəlik adları çəkdiniz. Bunların bəziləri itlərdə, bəziləri iri buynuzlu, bəziləri xırda buynuzlu heyvanlarda, eyni zamanda quş qripidir. Bunlar toyuqlarda, çöl quşlarında belə gəlin, rast gəlinən xəstəliklərdir. Yəqin ki, bu xəstəliklərin hərəsində özünə məxsus əlamətləri var ki, heyvanlarda özünü göstərir. Maraqlı olardı sizin həm fikriniz, həm də tövsiyələriniz. Bu xəstəlikləri biz ayırsaq, indi əsas istiqamət olaraq da özümüzə quduzluğu götürək, daha sonra quş qripini götürək, bursilyozu götürək, qara yaranı da götürə bilərik. Bu kimi xəstəliklərdə adi vətəndaş və yaxud da hər hansı bir təsərrüfatı olan şəxs, fermer hansı əlamətləri gördükdə artıq heyvandan şübhələnməlidir və baytar həkimi müraciət etməlidir. İlk öncə qeyd etdiyiniz kimi quduzluq xəstəliyindən başlasaq, bildiyiniz kimi adətən quduzluq xəstəliyi məhz sahibsiz heyvanlar tərəfindən dişlək yarası nəticəsində yaranan xəstəlikdir. Yəni insanlar bilmədən, sahibi olmadan itlər və ya pişiklərlə kontaktda olarlarsa və həmin heyvanlar quduzluq xəstəliyinə yoluxmuş olarsa, bu birbaşa olaraq insanların bu xəstəliklə yoluxması təhlükəsini ortaya qoyur. Burada əsas nöqteyi nəzər, məhz həmin heyvanların insanları dişləməsi və ya açıq yaraya həmin heyvanların ağız suyunun təması diqqətdə saxlanılmalıdır. Ancaq bir çox hallarda biz quduzluq xəstəliyinin kliniki inkişaf periyoduna baxsaq, orada əvvəlki tarixi məlumatlara əsasən biz 5 dövrü görəcəyik. Ancaq hal-hazırda isə həm ekoloji dəyişiklik, həm orqanizmdə baş verən müxtəlif dəyişikliklər məhz bu xəstəliyin kliniki inkişafında da öz təsirini göstərmişdir. Belə ki, hal-hazırda quduzluq xəstəliyinin kliniki inkişaf dövrünü biz 3 dövrə bölürük. Bu dövrlərdə insanlara daha aydın olsun deyə fikirlərimiz. İlk öncə demək istəyərdim ki, yəni bir çox hallarda biz quduzluq dediyimizdə aqressiv əlamətlər göstərən heyvanlar, ağız suyunun həddən artıq çoxalması, işıqdan və sudan qorxan heyvanlar kimi nəzərdə tuturuq. Ancaq bu kliniki inkişaf təzahürlərindən daha öncə isə bir mərhələ var ki, məhz bu mərhələdə heyvanlar daha çox insanlara mehribanlıq göstərirlər. Yəni biz əgər sahibsiz hər hansı bir heyvanı uzun müddət müşahidə ediriksə, quduzluğun həmin inkişaf mərhələsində həmin heyvanın əvvəl insanlardan qaçmasını müşahidə edirdiksə,
Həmin o mərhələdə artıq biz heyvanlarda mehribanlıq, insanlara daha çox əzizlənmə istəyi Onda kimi sahibsiz itlərdə də bu kimi hallar ola eyni bilər. şəkildə Təxminən nə qədər belə müddət bəs davam edir bu bununla? müddət məhz həmin virusun orqanizmə daxil olduğu yerdən eləcə də xəstəliyin inkişaf dövründən asılı olaraq 3 gündən başlayaraq 7 gün və bəzən 14 gün və daha artıq müddətə davam edə bilər ki, məhz bu kliniki təzahür bir-birinə əvəzləyir. Yəni ilkin olaraq biz heyvanlarda əzizləmə hissinin yaranmasını, mehribanlıq görə bilərik, daha sonra aqressiya müşahidə edə bilərik. Ən son hissədə isə məhz quduzu xəstəliyi nəticəsində heyvanlarda yaranan iflic və onların ölümü bu xəstəliyin son yekunudur. Bir şey də soruşmaq istədim. Bu heyvanlarda bu dediyiniz mehribanlıq dönəmində də hər hansı gözlənilmədən aqressiya göstərə bilərmi həmiş əzizləmək istəyən şəxslərə? Təbii ki, eyni şəkildə, yəni bu bildiyiniz kimi neurotrop virus olduğuna görə quduzluq birbaşa olaraq mərkəzi sinir sisteminə təsir edir. Mərkəzi sinir sisteminə təsir isə onun psixoloji göstəricilərində, belə deyək, heyvanın psixoloji göstəricilərində müxtəlif qeyri-adi əlamətlərin yaranmasına səbəb ola bilər. Yəni normal bir mehribanlıq göstərdiyi anda aqressiv ola bilər. Aqressiya göstərdiyi zaman isə həddən artıq, yəni bildiyiniz kimi bir çox insanlar evlərində kiçik yəni dostlarımız olan itləri və pişikləri bəsləyirlər ki, yəni normal heyvanlarda oynama hissi olduğu zaman kiçik bir miqdarda aqressiya da yarana bilər. Ancaq bu aqressiya quduzluq xəstəliyinin yaratdığı aqressiya ilə birgə müqayisə olunmamalıdır. Çünki quduzluq xəstəliyindən yaranan aqressiya birbaşa olaraq insana ziyan vurmaq, onu dişləmək, ona xəsarət yetirmək niyyəti daşıyır. Ancaq digər halda isə bu sadəcə onun öz təbiəti olaraq, yəni bildiyiniz kimi bu heyvanlar biraz yırtıcı təbiətli olduqlarına görə oynadıqları müddətdə, yəni əzizləndikləri müddətdə müəyyən mənada aqressiya göstərə bilərlər. Ancaq quduzluqda isə bu belə deyil, dediyim kimi birbaşa olaraq yaxşı fərqlidir. Bir hissiyyat oxumunuz. Mən istəyərdim elə quduzluqla biz müzakirəmizi davam edək. Daha sonra quş qripi, bruselyoza falan keçək. Həmin o ev heyvanlarında dediniz, ola bilər ki, müəyyən aqressiyalar olsun, amma bu heç də quduzluğun əlaməti deyil. Bəs onu saxlayan şəxs necə əmin olmalıdır ki, bu quduzluğun əlamətidir, yoxsa hər hansı bir xırda bir aqressiya idi? Bunun üçün bir profilaktik tədbirlər varmı məsləhət görə biləcəyiniz? Çox önəmli bir nöqtəyə toxundunuz. Bəli, İnsanlar əgər heyvanların qayğısına qalırsa, bildiyiniz kimi heyvan sahiblərinin özünün də öhdəlikləri və vəzifələri var ki, ilk öncə saxladığımız heyvanların sağlamlığının təmin olunması birinci bizim vəzifələrimizdəndir. Dediyiniz kimi quduzluq xəstəliyinə görə biz əgər əmin olmaq istəyiriksə ki, bizim heyvanımız həqiqətən də sağlamdır, profilaktik olaraq peyvəndləndirmə prosesindən heyvanlarımızı yayındırmamalıyıq. Və baytar həkiminin mütəmadi olaraq müayinəsindən keçirilmə, eləcə də quduzluq xəstəliyinə qarşı peyvəndləmənin tamlığı, həmin o dediyimiz oynayan zaman bizim əlimizi cızması və ya yüngül xəsarət yetirməsi bizdə quduzluq xəstəliyinə görə hər hansı bir təhlükənin yaranmayacağına əminlik gətirə bilər. Təşəkkür edirəm Seyx xanım. Mən istərdim bizim əməkdaşlarımız tərəfindən quduzluq xəstəliyi və onun əlamətləri ilə bağlı bir video çarx hazırlanıb. O video çarxımızı izləyək. Daha sonra quş qripi və digər zoonoz xəstəliklərlə bağlı müzakirəmizi davam edəcəyik. Quduzluq xəstəliyinin mənbəyi həm ev, həm də vəhşi heyvanlardır. Xəstəlik ağır əlamətlərlə xarakteriz olunur və vaxtında müalicə edilməzsə ölümlə nəticələnir. Xəstəliyə yoluxma əsasən dişləmə və ya zədələnmiş dəri örtüyünə infeksiyalaşmış ağız suyunun dəyməsi ilə baş verir. İnkubasiya müddətinin uzunluğu heyvanın insanı dişləmə nahiyəsindən, yaranın ölçü və dərinliyindən, həmçinin orqanizmə düşmüş tüpürcəyin miqdarından asılıdır. Quduzluq xəstəliyindən qorunmaq üçün ev heyvanları quduzluğa qarşı peyvəndlənməlidir. Sahibsiz it və pişiklərlə birbaşa təmas təhlükəlidir. Aqressiv heyvanlar təhlükə mənbəyidir və onları gördükdə dərhal baytar həkimə məlumat verilməlidir. Unutmayın, heyvan dişləməsinə, cırmaqlamasına məruz qaldıqda ilk olaraq yaranı və ya dişləmiş dərini sabun və təmiz su ilə yumalı dərhal həkimə müraciət etməlisiniz. Davam edirik əziz izləyicilər. Studiyamızın qonağı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Baytar Həkim Çiçək Süleymanovadır. Biz Çiçək xanımla birlikdə zoonoz xəstəliklər, xüsusən də ölkəmiz üçün təhlükəli ola biləcək zoonoz xəstəliklərdən danışırıq. Quduzluq haqqında ətraflı məlumatınız üçün əvvəlcə təşəkkür edirəm. Mən istərdim biraz da quş qripi ilə bağlı, çünki artıq həyəcan təbili çalınır, belə deyim, dünyanın 48 ölkəsi olduqca ciddi bir rəqəmdir ki, yüksək patogenli quş qripi və yaxud da aşağı patogenli quş qripi xəstəliyi yayılıb və ölkəmizdə nəzərə alsaq ki,
köçəri quşların miqrasiya marşrutunda yerləşir. Bu həyəcan təbii, bu risk bizim ölkəmiz üçün də var. Mən istərdim əvvəlcə biz istiqamətlərimizi belə müəyyənləşdirək. Quş qripi xəstəliyi hansı əlamətləri özündə göstərir? Adi vətəndaş və yaxud da bayaq da dediyimiz kimi fermerlər hansı əlamətləri görəndə artıq şübhələnməlidirlər və necə davranır? Bu dövrdə həmin quşlarla və yaxud da çöl quşları ilə ola bilər, sinantrop quşlarla ola bilər, necə davranmalıdırlar? İlk öncə başlamaq istəyərdim ki, bildiyiniz kimi hər il mətbuatda da bu xəbərlər daim diqqətimizi cəlb edir ki, ölkə üzrə məhz Qida Təhlükəsizliyi Agentliyi bir çox müvafiq qurumlarla birgə eləcə vəhşi quşlar, belə deyək, köçəli quşlar, eləcə də ev quşları arasında daimi quş qripinə görə monitorinqlər həyata keçirir. Hal-hazırda ölkəmiz bu xəstəliyə görə, eləcə də bir çox xəstəliklərə görə ümumilikdə ölkənin epizootoloji vəziyyətində sabitlik müşahidə olunub. Lakin dediyiniz kimi 48 ölkədə artıq quş qripinin müşahidə edilməsi və virus xəstəliyinin olması heç bir ərazi tanımadan bütün dünyaya yayılma potensialı bizdə də eyni şəkildə həyəcanların yaranmasına səbəb ola bilər. İlk öncə bilmək lazımdır ki, quş qripinin həm yüksək patogenli, həm də aşağı patogenli növləri vardır. Bizim əsasən daha çox diqqət etdiyimiz nöqtə məhz yüksək patogenli quş qripidir ki, bu həm quşlar arasında böyük tələfata səbəb ola bilər, həm də insanlara keçə bilən xəstəlikdir. Yəni, biz əgər fermerlərə və ya digər heyvandarlıqla və ya quşçuluqla məşğul olan insanlara tövsiyə vermək niyyətində isə ilk öncə onu demək lazımdır ki, mütəmadi olaraq baytar həkimlərinin nəzarətini təşkil etmək lazımdır. Bəzi hallarda insanlarda düşünülür ki, əgər heyvanında heç bir əlamət yoxdursa, yemini, su qəbulunda heç bir problem yaranmasa, heç o heyvanlara nə profilaktik tədbirlər lazımdır, nə onları peyvəndləndirmək lazımdır, nə qurt dərmanlarından istifadə etmək lazımdır. Ancaq onu bilmək lazımdır ki, misal olaraq quş qripini götürsək, quş qripi o qədər kəskin inkişaf etmə qabiliyyətinə malikdir ki, bir günün içərisində demək olar ki, bütün quşlarımızın tələfatı ilə nəticələnə bilər və artıq bu gec bir həyəcan təbii olar. Bəs bu quşlara, ailə təsərrüfatında, fermerlərdə olan quşlara bu yoluxma necə baş verir? Onun üçün hər hansı bir tədbirlər görməlidirlər peyvəndləmədən əlavə? İlk öncə qeyd etdiyiniz isə o köçəri quşların marşrut xəttinin üzərində Azərbaycanın yerləşməsi ilkin faktorlardan biridir. Çünki bildiyiniz kimi ümumilikdə köçəri quşların 7 marşrut xətti var ki, məhz bunlardan ikisi bizim ölkənin demək olar ki, bütün ərazilərini əhatə edir. O cümlədən məhz bizim su həvzələrinin olması, çaylar, göllər, eləcə də dənizin olması məhz bu quşların daha çox bu quşlarla yanaşı daha doğrusu digər bir çox quşların məskunlaşmasına da səbəb olur. Yəni həm bizdə köçəri quşlar var, həm də ümumilikdə məskunlaşan çöl quşları var ki, məhz birbaşa olaraq əsas təhlükə məhz budur. Eləcə də bu quş qripi hava damcı infeksiyası olduğuna görə tez bir zamanda hava vasitəsilə böyük ərazilərə yayıla bilər ki, burada küləyin rolu var, coğrafi, eləcə də ekoloji amillərin öz təsiri nəticəsində geniş ərazilərə yayıla bilər ki, məhz bu bizim gözləmədiyimiz halda saxladığımız quşlar üçün də təhlükəli ola bilər. Bir çox hallarda biz həyatyanı sahələrdə müşahidə edirik ki, quşlar açıq şəraitdə saxlanır və açıq şəraitdə saxlandıqları zaman sərçələr, qarğalar, həmin o belə deyək, bizim quşlar üçün nəzərdə tutulmuş yemlərdən onlar da öz nəsibini alırlar, belə deyək, eyni yerdə yemləndirilirlər və bilmədən artıq biz bir tərəfdən savab işini görmək istədiyimiz halda öz quşlarımız üçün real təhlükənin yaranmasına səbəb olur. Daha geniş arealla yayılmasına. Eyni şəkildə, bəli, ortaq şəkildə məhz o yemlərin, su qablarının olması və yaxud da ki, bəzi hallarda görürük, açıq şəkildə saxlanan yemlərin üzərinə dediyimiz kimi çöl quşlarının, vəhşi quşların qovulması, orada qalması, yuva qurması da məhz bir nömrəli olaraq, yəni quş qripinin yaranması üçün təhlükə yaradır. Təşəkkür edirəm Ceyhanım. Bir növ biz də ailə təsərrüfatları, fermerlərə bir çağırış edək ki, bu kimi dönəmlərdə xüsusi riskin olduğu, həyəcan təbirinin çaldığı dönəmlərdə daha diqqətli olsunlar və quşların yemləridir, daha sonra onların gəzişdiyi ərazilərdir, xüsusi belə deyim də
nəzər yetirsinlər ki, başqa quşlarla, çöl quşlarıyla, sinantrop quşlarla əlaqədə olmasınlar. Adətən belə bir sual da ortaya çıxır ki, hər yəni ilin bütün fəsillərində biz quşları bağlı şəraitdə saxlaya bilmərik. Bu əslində bəzi hallarda haqlı bir irad olaraq göstərilir. Bu nöqteyi nəzərdən isə biz çalışmaq lazımdır ki, ümumiyyətlə həmin quşların, dediyimiz kimi köçəri quşların məhz köçmə dönəmlərində, bu əslində payız və yaz aylarına təsadüf edir ki, həmin dövrlərdə, yəni bu quşların qapalı şəraitdə saxlanmasına daha çox diqqət göstərək ki, yaranan təhlükələrin qarşısını ala bilək. Təşəkkür edirəm. Bəs adi vətəndaşlar, məsəl üçün, yolda hər hansısa bir ölü quş gördükdə və yaxud da hər hansısa bir əlamətləri gördükdə nə etməlidir? Onları necə davranmalıdır? Ümumilikdə bildiyiniz kimi dəniz sahilində bir çox biz quşları müşahidə edə bilərik ki, məhz bu quşlar zahiri görkəm baxımından insanları daha çox təşviq edir ki, biz onlarla yaxın bir kontakt quraq, bir təmas olaq. Ancaq bu birbaşa olaraq bizim özümüz üçün təhlükə yaradan faktorlardandır. Əgər biz belə deyək, hər hansı bir yol kənarında ölü quş cəsədi görəriksə və yaxud da yaralı quş və ya çırpınan, nəfəs almasında çətinlik çəkən, ümumilikdə isə yəni sağlam deyil, digər xəstə quşları görəriksə, birbaşa təmasdan çəkinməliyik və bildiyiniz kimi bizim 1003 qaynar xəttimiz var Qida Təhlükəsizliyi Agentliyinin ki, məhz həmin təhlükə faktorlarını gördüyümüz halda dərhal müraciət etmək lazımdır və yaxud da digər baytarlıq təşkilatlarına, qurumlarına da müraciət etmək və bu təhlükəni onların diqqətinə çatdırmaq lazımdır. Yəni, quşlarla birbaşa təmasın qarşısını almalıyıq, xüsusilə də bildiyiniz kimi, uşaqlar daha çox can atırlar onu ki... Onu soruşmaq istəyirdim ki, sözü də kəsirəm, bu quşları yemləmə, biz adətən görürük də, uşaqlar yemləyirlər, buğda, arpa, bunlara da xüsusi bir diqqət eləmək lazımdır mı? Hər hansı bir ara məsafəsi burada varmı və yaxud da digər bir məsələlər varmı ki, bunlara xüsusi diqqət etmək lazımdır? Yəni, yemləmədə bəzi hallarda görə bilərik ki, biz əlimizdə həmin o yemi tuturuq ki, məhz quş gəlsin, əlimizdən götürsün, yəni əlimizə qonsun, bu... Yəni, zövq olaraq bir mənəvi baxımdan insana daha rahatlıq gətirir. Məhz bu təmasın qarşısı alınmalıdır. Yaxın təmasların ümumilikdə qarşısı alınmalıdır dediyim kimi. O, əgər yemləmə hissəsi ayrılıbsa quşlar üçün, biz həmin yerlərdən daha uzaqda yəni, dayanmalıyıq ki, həmin quşların xəstəlikləri ilə bir növ özümüzü təhlükəyə atmayaq. Təşəkkür edirəm. Seyx xanım, siz az əvvəl peyvəndləmədən bəhs elədiniz. Bu peyvəndləmənin zonuz xəstəliklərin profilaktikasında və yaxud yayılma arealının qarşısını almasında nə kimi önəmli rolları var? Ümumilikdə baytarlıq sahəsi üzrə, eləcə də tibbdə belə bir anlayış var ki, profilaktika müalicədən daha ucuz və daha effektivdir. Yəni, biz xəstə heyvanların müalicəsində itirdiyimiz vaxt, eləcə də iqtisadi zərər bizim peyvəndləmək üçün ayıracağımız büdcədən demək olar ki, çoxdur. Eləcə də bir çox xəstəliklər var ki, bildiyiniz kimi, dövlət büdcəsi tərəfindən məhz həyata keçirilir heyvanlar arasında. İlk öncə, yəni demək istəyərdim ki, heyvan sahibləri heyvanlarını peyvəndləmədən yayındırmasınlar və mütəmadi olaraq baytar həkimlərindən bu haqda bir çox məlumatlar əldə etsinlər ki, yəni çünki hər bir heyvan üçün müəyyən bir qrafik var ki, məhz həmin o peyvəndləmə qrafikinə əsasən heyvanlar arasında peyvəndləmələr həyata keçirilir. Məhz bu qrafik haqqında geniş məlumatlar məhz baytar həkimlərindədir. Baytar həkimləri ilə sıx təmasdan qaçmaq lazım deyil. Eyni zamanda isə profilaktika bir çox hallarda dediyim kimi xəstəliklərin qarşısını almaq üçün önəmli faktordur. Bununla yanaşı isə profilaktika dediyimizdə tək peyvəndləmə deyil, eyni zamanda həmin heyvanların çim izdirilməsi, vaxtaşırı çim izdirilməsi, kiçik ev heyvanlarında ektoparazitlərə, yəni xarici parazitlərə qarşı istifadə etdiyimiz vasitələr, bununla yanaşı dehelminizasiya, yəni qurtlara qarşı istifadə etdiyimiz preparatlar da bizim heyvanları xəstələnməyimizin, yəni xəstələnməyin qarşısını alan faktorlardandır. Burada belə bir fikir formalaşa bilər ki, peyvəndlər bildiyiniz kimi zəiflədilmiş və ya öldürülmüş həmin o xəstəliyin törədiciləri ilə orqanizmi sirayətləndirmək və orqanizmdə ona qarşı müdafiə funksiyasının yaradılmasından ibarətdir. Bəs digər preparatlar nə işə yarayır, nə üçün lazımdır?
Onu demək istəyərdim ki, bir çox hallarda zoonoz xəstəliklərin yayılma faktoru kimi vektorları göstərirlər. Çünki bir çox bu ara sahiblər, aralıq sahiblər vektor dediyimiz, deyəndə nəyə nəzərdə tutursunuz? Vektor dediyimiz hissədə biz qan soran həşəratları, eləcə də digər gəmiriciləri məsəl göstərə bilərik ki, bəzi hallarda xəstəliklərin yayılmasında məhz burada leptospirozu göstərmək olar ki, ən bariz nümunələrdən biridir, tularemiyanı göstərmək olar. Bunlar qan soran həşəratlar vasitəsilə, eləcə də digər həşəratlar, yəni burada gənələr, bitlər, birələr, eləcə də ağcaqanadları məsəl göstərə bilərik ki, yəni həmin xəstə heyvanın qanını sorduğu zaman, daha sonra isə gəldi, sağlam heyvanın üzərinə qoyduğu və yenidən həmin o heyvandan qan sorma prosesində o törədicini bir növ digər sağlam heyvana keçirmiş olur. Yəni, bu da çimizdirmə vasitəsilə heyvanları saxladığımız tövlələrdə mütəmadi olaraq cari dezinfeksiya işlərinin həyata keçirilməsi ilə qarşısını ala biləcəyimiz bir nüansdır. Delimitasiya prosesi isə orqanizmdə ümumilikdə xəstəliklərə qarşı bildiyiniz kimi insanlarda da belədir, heyvanlarda da bu eyni şəkildədir ki, immun sistem var. Yəni bizim orqanizmimiz bir çox xəstəliklərə qarşı orqanizmi qorumaq üçün immun sistem formalaşır. Məhz bu immun sistemin normal şəkildə fəaliyyəti üçün həm qidalanmamızın, həm də heyvanların, yəni həm heyvanların qidalanmasına, həm də onların saxlanma şəraitinə diqqət etmək lazımdır. Belə deyək, stres faktorlardan heyvanlar uzaq saxlanmalıdır. Ventilyasiya təminatı düzgün təşkil edilməlidir. Yəni, bəzi hallarda görürük ki, heyvanlar çox sıx şəraitdə, havasız şəraitdə saxlanır. Eləcə də tövlənin təmizliyinə diqqət etmək lazımdır və bir nömrəli isə heyvanların qidalanma rasionunu düzgün seçmək lazımdır. Əgər biz delimitasiya prosesini vaxtı-vaxtında həyata keçirməsək, orqanizmdə inkişaf edən bu belə deyə, parazitlər orqanizm üçün lazım olan qida maddələri ilə qidalandığına görə orqanizmdə həm immun sistemdə, həm də digər sistemlərin normal fəaliyyətində bir pozğunluqlar yaranır. Məhz bunun nəticəsində də biz yenə də heyvanlarımızda müxtəlif mənşəli xəstəliklərin, o cümlədən də zoonoz xəstəliklərin yaranması üçün zəmin yaranır. Bəli, təşəkkür edirəm. Çay xanım, olduqca maraqlı mövzulara toxundunuz. Mən istərdim elə bu əsnada bizim hazırladığımız heyvan kəsimi və satışı necə həyata keçirilməlidir? Hansı qanuna uyğun, belə deyim, qanunvericiliyə uyğun şəraitdə həyata keçirilməlidir? Bununla bağlı hazırladığımız video çarxımız var. Video çarxımızı izləyək, daha sonra bununla bağlı da sizə bir neçə sualım olacaq. Kəsim üçün ayrılmış heyvanın saxlanması, daşınması zamanı baytarlıq mütəxəssisi tərəfindən müvafiq sənədin olması vacibdir. Kəsimə gətirilən heyvanlar baytar müayinəsindən keçirilməli, xəstə və sağlam heyvanlar ayrılmalı, xüsusi nəzarətə götürülməlidir. Xüsusi riskli xəstəliklərə qarşı peyvəndlənmiş heyvanların kəsilməsinə peyvəndlənmədən müəyyən olunmuş müddət keçdikdən sonra icazə verilir. Saxlanma yerləri işıqlandırma, havalandırma sistemləri ilə təmin edilməli və heyvanların sayının saxlanma şəraitinə uyğunluğuna diqqət olunmalıdır. Heyvanlar kəsimdən öncə yuyulub təmizlənməli, cavabdeh baytar tərəfindən bir daha yoxlanılmalıdır. Kəsim prosesinə cəlb olunan işçi heyət mütəmadi olaraq tibbi müayinədən keçməlidir. Kəsim əsla yerdə aparılmamalı, kəsim aparatlarında və ya asılqanda həyata keçirilməlidir. Ət və ət məhsulları fiziki, kimyəvi və bioloji təhlükələrlə təmas etməməlidir. Heyvan kəsimindən tutmuş ət və ət məhsullarının istehlakına qədər bütün mərhələlərdə müvafiq temperatur rejiminin təmin edilməsi vacib şərtdir. Satış zamanı ət kənardan qəbul olunursa, onun təzəliyi yoxlanılmalıdır. Cəmdəyin üzərində mütləq baytar baxışının keçirildiyini təsdiq edən damğa olmalıdır. Keyfiyyətinə şübhə yaranan və qanunvericiliyə zidd ət və ət məhsulları aşkarlandığı təqdirdə məhsul və aidiyyatı müəssisə haqqında Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə məlumat verilməlidir. Davam edirik, Seyxan, siz də izlədiniz video çarxımızı. Orada da qeyd olunur ki, heyvanlar kəsimdən, satışdan öncə baytarlıq müayinəsindən keçirilməlidir. Mən istərdim həm mütəxəssis kimi, həm baytar həkim kimi, həm izləyicilərimizə belə deyim də, bir istiqamət verəsiniz ki, nə üçün bu kəsimdən əvvəl və yaxud da satış zamanı baytar həkimin müayinəsi vacibdir, yoxlanılması vacibdir? Video çarxda da gördüyümüz kimi məhz baytar həkiminin müayinəsi haqqında geniş məlumatlar verilib. Məhz o video çarxın
İzah olarak demek istedim ki, biz söhbətimizin bu yerine kadar zoonoz hastalıklar, heyvanlardan insanlara geçen hastalıklar hakkında danıştık. Burada esas risk faktörü olarak biz qida məhsullarını da göstermesi olmaz. Çünkü bir çox hallarda yaxın temasla beraber insanlarda bu hastalıkların yaranma faktörü kimi qida məhsulları da öz rolunu oynayır. Heyvan məhşəli yəqin qida məhsulları. Bəli, heyvan məhşəli qida məhsulları çox böyük rol oynayır. Belə ki, heyvan məhşəli qida məhsulları bir çox hallarda bu çirklənmə nəticəsində, belə deyək, törədicilərlə çirklənmə nəticəsində insan orqanizmə daxil olduqdan sonra müxtəlif xəstəliklərin və patologiyaların yaranmasına səbəb ola bilər. Məhz burada bruselyoz xəstəliyini, qara yara xəstəliyini, vərəm xəstəliyini, listerioz xəstəliyinin yaranma səbəbi olaraq qida mənşəli, belə deyək, qida məhsullarını göstərə bilər. Nə üçün təhlükəlidir? Yəni bu qida məhsulları. Qeyd elədiyiniz xəstəliklər əsasən hansı qida məhsullarından insana keçə bilər? Ümumiyyətlə heyvan məhşəli məhsulların bütünlükdə hamısını biz yüksək risk qrupuna daxil olan qida məhsulu kimi götürürük. Buna səbəb heyvan məhşəli qida məhsullarının zəngin tərkibi insanlar üçün faydalı olduğu üçün olması ilə bərabər həmçinin mikroorqanizmlərin inkişafı üçün də əlverişli mühit hesab olunur. Məhz buna görə də həmin o qida məhsullarında bu kimi çirklənmələr nəticəsində, yəni mikroorqanizmlərin inkişafı, çoxalması baş verir ki, məhz həmin o çirklənmiş qida məhsulları insan üçün də təhlükəli sayılır. İlk öncə başlamaq istəyərdim bruselyoz xəstəliyindən, çünki geniş yayılmış və insanlar arasında da təşviş yaradan məsələlərdən biridir və bəlkə də hər birimizin eşitdiyi bir məsələ var ki, çiğ südün istehlakı yol verilməzdir. Çünki çiğ südün tərkibində bu bruselyalar uzun müddət sağ qalma qabiliyyətinə sahib olurlar və biz bu çiğ südü istehlak etdiyimiz zaman birbaşa olaraq bruselyalarla yoluxmuş oluruq və insanda da eyni adlı xəstəlik yaranır. İstənilən çiğ süddə bu brusella dediyiniz varmı yoxsa? Xeyr, bu istənilən çiğ süddə yoxdur. Əgər xəstə heyvandan alınmış çiğ süddürsə və yaxud da ki, burada bir nöqtə nüans var ki, buna diqqət etmək lazımdır. Əgər biz sağım prosesinə düzgün diqqət etməzsək, yəni əgər biz maşın vasitəsilə heyvanlarımızı sağırıqsa, həmin o yerində biz təmizliyi həyata keçirmədən düşünün ki, xəstə heyvan sağılıb və daha sonra sağlam heyvan sağılmalıdır. Onun südünün bruselyalarla çirklənmiş maşın hissələri yenidən digər sağlam heyvanla təmasda olur. Çünki təmizliyi aparmadıq biz orada. Bu artıq, belə deyək, digər heyvanın südündə də həmin bruselyaların rastlanmasına səbəb olacaq. Burada yəni ən son söhbətimizdə biz tövsiyə xarakterli məsələləri diqqətə gətirdiyimizdə bu nüansları daha geniş izah eləyəcəyik. Ancaq burada da yeri gəlmişkən qeyd etmək istəyərdim ki, hər bir işin başlanğıc hissəsi gigiyenik qaydalara düzgün riayət etməkdən keçir. Biz əgər gigiyenik qaydalara, sanitar gigiyenik qaydalara düzgün əməl etməsək, heyvanımız sağlam olsa belə, digər heyvanlarla, yəni yoluxmuş belə deyək, heyvanların məhsulları ilə qarışdırdığımız zaman həmin süd, əgər söhbət süddən gedirsə, həmin südün bütövlükdə biz yoluxmasına səbəb olacağıq. Bunun qarşısını almaq üçün nə edə bilərik? Gigiyenik tərəfdən biz yanaşdıq, düzgün şəkildə hər bir prosesi icra etdik, təmizlik qaydalarına belə deyək, əməl etdik. Ancaq digər tərəfdən isə çiğ südün istehlakı yenə də yol verilməlidir. Çünki çiğ südün daşınmasında, satışında, bildiyiniz kimi çox hallarda çiğ süd açıq şəraitdə satışa çıxarılır ki, həmin hissələrdə də nəinki bruselyalarla, eyni zamanda salmonella, Escherichia coli, Campylobacter kimi digər mikroorqanizmlərlə də çirklənmə baş verə bilər ki, digər hallarda biz yenə də özümüzü qorumaq üçün istehlak edəcəyimiz südün tam şəkildə pasterizasiya və sterilizasiya edilməsindən əmin olmalıyıq. Pasterizasiya bildiyiniz kimi bu adətən emal prosesi zamanı istifadə edilən bir üsuldur. Sterilizasiya isə el arasında dediyimiz qaynatma prosesini tam şəkildə həyata keçirdikdən sonra bu süddən digər emal məhsullarının alınması, peynir və digər emal məhsullarının alınması və ya istehlak edilməsi tövsiyə olunur.
Qeyd edildiyiniz bruselyozdur, salmonella adı. Bunu adi vətəndaşın yəni, müəyyən etməsi olduqca çətindir. Yəqin ki, baytar həkimdir, laborator analizdir, bu hissədə də artıq dövrəyə girir. Eyni şəkildə, yəni bu biz zahiri görünüş olaraq südün tərkibində hər hansı bir bakteriyaların olmasını çox nadir hallarda müəyyən edə bilərik. Əgər o süd uzun müddət saxlanarsa, orada artıq pigmentasiya dəyişikliyi, saralma və ya qızarıqlıq, eləcə də göy rəng, yaşıl rəngin yaranması müşahidə oluna bilər ki, bu artıq həmin məhsulun xarab olması kimi qiymətləndirilir. Ancaq belə deyək, təzə sağılmış bir inəkdən alınmış süddə biz zahiri cəhətdən heç bir şəkildə onun sağlam və ya qeyri-sağlam olduğunu, çirklənmiş və ya çirklənməmiş olduğunu müəyyən edə bilmərik. Əfsuslar olsun ki, məhz bu nöqtədə bir baytar həkiminin nəzarəti, laborator analizlərinin həyata keçirilməsi önəm daşıyır ki, məhz istər süd olsun, istər digər heyvan mənşəli qida məhsullarının, yəni satışda bizim gördüyümüz heyvan mənşəli qida məhsullarının baytarlıq nəzarətindən keçirilməsindən əmin olduq muzdan sonra həmin məhsulların alınmasına tövsiyə edərdik. Çünki baytar həkimini artıq burada bir mütəxəssis baxışı var, onun yanaşma tərzi var ki, həmin o sağlam məhsul ilə qeyri-sağlam məhsulun ayrılması üçün nə etmək lazım olduğunu baytar həkimləri daha yaxşı bilir. Belə bir sual mən də yarandı, heyvan məhşəli qida məhsullarından söz düşmüşkən, süd haqqında ətraflı məlumat veriniz. Məsələn, baytarlıq nəzarətindən keçmədən hər hansı bir əti aldıq. Bunu doğranma prosesi var, yəni bişənə qədər müəyyən proseslərdən keçirdi. İnsanların həmin müddətdə, yəni bişməyə qədər xəstəliyə yoluxma təhlükəsi var mı baytarlıq nəzarətindən keçmədən, keçməmiş ətdən? Təbii ki, var. Dediyiniz şərtlər altında biz hər hansı bir ət alarıqsa, bildiyiniz kimi doğrama prosesindən həyata keçiririk və yaxud da onun saxlama prosesi ola bilər ki, aldıq, gətirdik, həmin dəqiqə istehlak etməyəcəyik, bir neçə gün bizim soyduğumuzda qalacaq. Əgər bizim, belə deyək, əlimizdə açıq yara varsa, məhz həmin ətlə təmasdan sonra biz əllərimizi, yəni gigiyenik qaydalara əməl etməliyik. Yaxud da kəsim zamanında o yara yara eyni şəkildə, bəli, kəsim zamanında biz əlimizi kəsə bilərik ki, ətə vurduğumuz bıçaqla əlimizdə də kəsiklər yarada bilərik ki, məhz yenidən bizim yoluxmağımız üçün təhlükə ola bilər və yaxud da istifadə elədiyimiz doğrama lövhələri, məhz əti doğradıq, daha sonra isə onun üzərində meyvə və tərəvəz doğranışını həyata keçirdik. Heç bir təmizlik, yuyulma qaydalarına əməl etməliyik. Eyni şəkildə yenə də bu davam edir. Və ya əti yuduq, həmin hissədə yenidən meyvə və tərəvəzləri yuduq. Yenidən həmin o meyvə və tərəvəzləri düşünürük ki, əti yuduq, onsuz da biz bu əti qaynadaraq istehlak eləyəcəyik. Ancaq burada təhlükəni biz özümüz yaratmış olduq. Çünki həmin hissədə bir eyni şəkildə yuyulma, təmizləmə prosesi həyata keçirmədən meyvə və tərəvəzlərin yuyuluşunu həyata keçirdik ki, çox hallarda meyvə və tərəvəzlər bildiyiniz kimi çiğ halda istehlak olunur. Eyni şəkildə, yəni biz bununla yanaşı soyuducuda eyni şəkildə təhlükə davam edə bilər ki, açıq şəkildə saxladığımız və ya qablaşdırılmasında çirklənmə olmuş qablaşdırmada saxladığımız ət ilə hazır qidaların, digər meyvə və tərəvəzlərin təması ola bilər ki, çarpaz çirklənmə bu dediyimiz mərhələlərdə də yenə də davam etmiş olur. Bir daha görürük ki, Çiçək xanımın belə deyim də dediklərindən baytarlıq müayinəsi olmadan heyvan məhşəli məhsulların istifadəsi yol verilməzdir və mütləq baytarlığın yoxlamasından keçmiş ət məhsulları, süd məhsullarını almağa və istehlak eləməyə biz önəm verməliyik. Son olaraq belə bir sualla mən istəyirəm müzakirəmizi yekunlaşdıraq. Siz əvvəldə qeyd elədiniz ki, zoonoz xəstəliklər əksər insanlar elə bilir ki, heyvandan insana keçir, amma əslində insandan heyvana keçən zoonoz xəstəliklər də var və yaxud da həm insandan, həm heyvana, həm də heyvandan insana keçən xəstəliklər var. Belə bir məndə sual yarandı ki, bəzi dostlarımız it pişik saxlayırlar və evdə saxlayırlar, bunu ev şəraitində saxlayırlar. Həmin şəxslər özləri xəstələndikdə, respirator xəstəlik ola bilər, digər xəstəliklər ola bilər. Bu xəstəliyin həmin saxladığımız ev heyvanlarına, xüsusən it pişiyi üzərindən istəyərdim bunu, çünki daha çox evdə saxladığımız heyvanlar olaraq, keçmə ehtimalı varmı? Varsa, hansı profilaktik tədbirlər görülməlidir? Maraqlı olardı məncə izləyicilərimiz üçün də bu istiqamətdə. Zoonoz xəstəliklərin əsas istiqaməti heyvanlardan insanlara keçən xəstəliklərdir. Ancaq bununla bərabər söhbətimizin əvvəlində də qeyd etdik qruplar üzərindəki zoantroponoz xəstəliklər var ki, bunlar məhz insanlardan heyvanlara keçilir. Məhz bu nöqtədə mən istəyərdim hər kəsə aydın olan vərəm xəstəliyi üzərində bunu izah edeyim. Çünki vərəm xəstəliyinin ədəbiyyat məlumatlarına əsasən 3 törədicisi var.
Mukobakterium tuberculosis insanlarda yaranan verəmin törədicisidir. Mukobakterium bovis məhz iri buynuzlu heyvanlar arasında yaranan verəm xəstəliyinin törədicisidir. Mukobakterium avium isə quşlar arasında yaranan verəm xəstəliyinin törədicisidir. İri buynuzlu heyvanlar arasında rastlanan və insanlar arasında rastlanan törədicilərdə qarşılıqlı yoluxma faktları müşahidə edilir. Yəni bizim saxladığımız belə deyək, heyvanlara əgər bizdə verəm xəstəliyi varsa, biz verəm xəstəliyinə yoluxmuşuqsa, bizim heyvanlar üçün də real təhlükə yarana bilər. Bir çox digər göbələk mənşəli xəstəliklər də vardır ki, məhz insanlardan heyvanlara keçmə faktları da qeydə alınmışdır. Belə bir sual yarandı məndə. Bəs yaxşı, heyvandan insana keçdi xəstəlik, bu insandan insana ötürülə bilərmi? Və yaxud da əksi, insandan hər hansı bir heyvana qeyd elədiyiniz xəstəliklərdən hər hansı biri keçdi, o xəstəlik digər bir heyvana keçə bilərmi? Bu çox geniş bir sualdır. Çünki bu nöqteyi nəzərdən yanaşdığımızda hər bir xəstəliyin özünün xüsusiyyətlərini diqqət etmək lazımdır. Belə ki, hər bir xəstəliyin yoluxdurma qabiliyyəti, yoluxdurma potensialı fərqlidir. Və düşünək ki, bunu qriplə istəyərdim izah edək. COVID-19'da biz gördük ki, yoluxdurma potensialı bu virusun daha yüksəkdir, nəinki qrip virusunun. Çünki həmin o virusun orqanizmə daxil olma miqdarı və həmin virusun xəstəlik törətmə qabiliyyəti daha yüksəkdirsə, təbii ki, bu insandan insana və yaxud da heyvandan insana və yaxud da heyvandan heyvana keçmə potensialı daşıyır. Ancaq həmin o törədicinin xəstəlik törətmə potensialı, eləcə də miqdarı sadəcə bir orqanizmi xəstələndirmək qabiliyyətinə malikdirsə, bu artıq keçiricilik faktorunun belə deyək, bir insan ilə kəsilməsinə gətirib çıxardacaq. Təşəkkür edirəm Siyə xanım. Düşünürəm ki, müzakirəmiz izləyicilərimiz üçün maraqlı oldu. Zoonoz xəstəliklərlə bağlı çox məqamlara aydınlıq gətirdiniz. Bugünkü müzakirəmizin sonuna gəldik. Növbəti görüşlərdə görüşənədək sağ olun.